Salam xanımlar və cənablar, qırmızı yumor neydə? AFA Mətbəxin ikinci buraxılışına xoş gəlmisiniz. İmtahan proqramı olacaq, bu günləri birlikdə izləyəcəyik, görək nə var, nə yox. Uşaqlar, necə deyərlər, çalışıblar bu müddət ərzində improvizasiya aktyorluğu. Bildiyiniz kimi, ümumiyyətlə, aktyorluğun bir neçə formaları var. Onlardan birinci gəlir teatr aktyorluğu. Teatr aktyorluğu özü iki məktəb kimi bölünür. Bir metod aktyorluğudur, bir də improvizasiya aktyorluğu. Düz qolları çoxdur, amma əsasən bu metod aktyorluğu daha çox Rus məktəbidir. İmprovizasiya aktyorluğu isə İtalyan məktəbidir. Və bu dünyada bu iki cərəyan, iki istiqamət daha çoxluq təşkil edir. Və biz də Azərbaycan Film Akademiyasında aktyorlarımıza hər iki istiqaməti öyrədirik. Həm metod aktyorluğunu, həm də improvizasiya aktyorluğunu. Metod aktyorluğu daha çox Stanislavski və Çexov və Rus məktəbi sayıldığı üçün teatrda gedir o, müəyyən o yazılan əsərlər üzərindən. İmprovizasiya aktyorluğu isə doğaçlama üzərindən, yəni hazır cavablıq, yerində cavab vermək, yerində düzüb qoşmaq, uydurmaq və s. və ilaxır bunun üzərində. Bu günləri aktyorlarımızda daha çox improvizasiya aktyorluğunu öyrədirik. Nəyə görə? Çünki improvizasiya aktyorluğu, aktyorluğun bütün tuşlarına eyni anda basmaq deməkdir. Və improvizasiya aktyorluğu aktyorun hazır cavablığı ilə yanaşı istənilən situasiyadan sözlə çıxmağı öyrədir. Və bu da aktyorun normal, real həyatda da improvizasiya qabiliyyətini gücləndirir və onun həyatda da böyük bir köməyi olacaq. Aktyorlarımız dediyim kimi hazırlayıblar. Aktyorluğun digər növləri isə gəlir teatr aktyorluğu dedim, ondan sonra kino aktyorluğudur. Kino aktyorluğundan sonra ən müasir trend viral aktyorluqdur. Viral aktyorluq hələ dərslik formasında dünya genəlində də bəlkə də dərslik kimi keçirilmir. Onu biz Azərbaycan Film Akademiyasında sırf viral aktyorluğun da strukturlarını biz burada öyrədirik ki, uşaqlar viral sosial media üzərindən özünü necə tanıtmalıdır, necə təqdim etməlidir, necə deyərlər, o aktyorluğun gələn o məşhurluğunu necə idarə etməlidir. O mövzuda da sentyabrın böyük ehtimal sonu, oktyabrın ortaları da bu indi nəşrdən asılı olaraq viral aktyorluq kitabı da açıq şəkildə də qeyd olunub. Bu da məsələnin bir digər tərəfi. Bu günləri qonağımız da var bizim. Qonağımız bizim sosial media üzərindən podkast var bizdə də, 4-cü Divar adında podkast. Orada bir Çingiz Əlizadənin buraxılışında bir müsabiqə kimi keçirtdi və ən yaxşı rəy yazana kitab hədiyyə eləyəcək dedi və bir gün Film Akademiyasında prosesdə iştirak eləyəcək qonağımız olacaq və qız xanım, gözəl xanımımızı dəvət edirik bura, gəlsin. Hər şey salamlayıram. Ürəkli ol, ürəkli ol. Sizləri daha yaxından görmək mənim üçün çox xoş oldu. Əslində bura gəlmək istəyirdim, amma necə gələcəyimi, hansı yolla gələcəyimi bilmirdim. Təsadüf oldu, xoş oldu. Çox sağ ol. Demək, rəy yazdı və o rəy üzərindən dedik, ən yaxşı rəy yazanı Çingiz özü seçdi və aktyorluq psixologiyası kitabını söz vermişdik ki, hədiyyə eləyəcəyik. Bu da kitabı görsün. Ekstradan da Egoist kitabını hədiyyə eləyirik. Pis adam olmağın yolları onun içərisində yazılıb. Həyatda uğur qazanmaq istəyirsənsə, pis adam olmaqdan qorxmamalısan. Çox sağ ol gəldiyin üçün. Baxaq görək uşaqlar nə hazırlayıblar. Necəs qızlar? Bu format biraz daha relaks formatdır. Mənlə danışacaqsınız. Da belə deyək. Nə hazırlamısınız bu günə? Mentor kimdir sizdə? Niza xanımdır. Nə hazır? Hardan gəlmisiniz? Nə hazırlamısınız? Qorxmayın, rəhlə olun. Bəli, müəllim, bugün bütün ailələrdə görünən bir problemlə biz keç hazırlamışıq. Oxuyan uşağın oxumayan uşaqla qiyaslanması. Müqayisəsi. Bəli, bu problemləri biz sizə göstərəcəyik. Yaxşı, baxaq görək nə. Murtaza, bizimki heç nə, onun mən ağzına... heç nə, müdürün tumanına zır paket atıb. İndi müdürün yanından gəlirəm.
Yaxşıdır, mən sənə sonra zəng edirəm. Qoy bizimki evə gəlsin, onun ağzından payını verim. Sağ. Udum. Səni uduzduracam. Hayda, nədir? Sən udduqca mən uduzuram. Ay mama, niyə elə deyirsən? Mən 5 adam öldürdüm. Səni də mən öldürəcəm. Olacaq 6 killers. Az. Müdürün tumanına zır paket atmaq nədir? Məncə də biraz çox balaca oldu, daha böyük. Sən o bibini Gələn dəfə oxşadın. ağzına. Sən o bibini, o cadı eləyən bibim var, onu oxşadın. Ay mama, ona məni oxşatma, o adı çıxır. Bilirsən də. Mənə bax, dimdən bugün cavab gələcək. Nətər yazmısan? Dim. Sən hansı kişilərlə danışırsan? Mama, atama Allah haqqı deyəcəm bu dəfə. Az. Bu dəfə Az. Bibisini oxşamış. Söz də deyə bilmirəm, itin balası. Cıraramaz sənin ağzına. Dim. Bilmirsən dim heç nədir? İmtahan, nə imtahan vermisən sən? Sənin ağzını cıraram. O bibin gəlib, o itini mənə gəlib öysə, sənin ağzını cıraram. Atan da mənim ağzımı... Sən imtahana girə bilmirsən, mənə girir. Sən imtahana girməməyin mənə girir. Başa düşürsən? Hansı imtahan deyirsən? Keçən dəfə şeydi, o birisi binadakı oğlanla, quşla mesajlaşdığımız günü deyirsən. Onda Hansı nəsə quş yazmışdım. bibin? Nə deyirsən? Aha, amma düz deyirsən. Niyə? İtin adını çək, sən gələsin. Canımın içi mənim bir dənə baldızım. Allah üzünü bir də bizə görsətməsin. Can. Hə, cavab çıxır bugün. Hə. Bizə gəl də gəl. Hə, gəl. Gəl. Can, gələn yolun açıq olmasın. Görüm səni maşın vursun. Amin. Hə, gəlmisən? Hə, gəlmisən. Can. Da bura gedə gəlmisən, niyə zəng edən? Söndür, üzvə nəhlət. Gəl, can. Canım içi. Can. Səni verən Allaha söyə də bilmirəm. Can. Oğlum, gəl. Əyləşə bilərəm. Otur. Hə, nə var, nə yox. Yaxşılıq səndən. Bizdən. İnşallah bizdən də yaxşılıq olar. O nədir? Birazdan onda itirəcəm bunu. O bizim bunun babası öldü, babası. O babasından yadigar. Mənim atam sağ deyil, əbir. Bir dənə sənin atan var. Canım qaynatam. Allah onun canını, yəni sən onunla qalıb nətər ölməyibdi, onu mən də bilmirəm. Amma eləyən Allah yaşadanla Allah yaşadı. Nöşingənmisən mənim canım. Dedim elə gəlim, qızımı da görüm. Hə, Bibisinin. oxşuyub inarsan, oxşuyub. Vallahi oxşuyub. Toçnu sənsən, vallahi. Hə. Mənim oğlum da oxuyur. Oğlum mənim qürur mənbəyimdir. Qürur duyuram mən O oğlumdan. kimdən? Gəzdiklərindən birinin adı deyək. Azca. Hə, nə olan şeydir o qırır? Fəxr edirəm də, yaxşı işlər görür məni belə fəxrləndirir. Hə, bizimki antonimdir. Utanc. Bu məni utandırmaqdan başqa heç nə eləmir. Vallahi. Nəysə, belə. Hə, nəsə dilində var, de. İmtahan cavabları çıxanda deyirəm bir yerdə baxardıq. İmtahan cavabı girsin. Dim buna da yazır, görsən mama. Sən də yazır, onu da yazır. Dim kimisi. Oxşuyub sənə, vallahi anana oxşuyub. Az anan demişkən, anam mənə təpəli alıb inanmaq. Mənki. Sənki. 100% arasına bir yenə cadı soxuşdurub, sən yaxşı bilərsən, gedək baxaq. Olmasa da mən həll eləyərəm. Caz. Ana bala soxursunuz mənə, keç. Bir gedək baxaq görək. Keç. Allah canı var. Mən belə. Nə oxursan hə? Nədir? Bizdə oxuyan çıxıb, bizim nəslimizdə oxuyan görmüsən. Bu nə çıxıdır?
Salamlaş görüm kişi kimi. Kişi kimi. Kişi kimi. Sən olmayacaq. Hə. Neynəmsən? Hansı razborkalarda olmusan? Hansı məhəllələrə getmisən? Razborka nədir? Sən davaya getməmisən. Kitab oxumaqla bir olan deyil. Neynəyəsən? Kəpənək yerinə kitab çıxardırsan cibindən. Niyə dava ediyormuş Duran? Kişilikdə dava olmalıdır. Kişi sənsə dava eləməlisən. Nə oldu? Kişi kimi dur. Kişi kimi otur. Razborkalarda. Kişi kimi otur. Nə? Razborkalarda çox olmusan. Deyəsən. Mənim razborka mədnə deyirlər. Nəysə, baxım görüm nə oxursan. Bu nə hərfdir? Mədinə, Ki. indi şeylə, əgər o oğlan olsaydı sənin aləmində ləqəbi nə olardı? Sən razborkalarda sənə nə deyərdilər? Dırnaq ustası Qədir deyərdilər. Xoşuna gəldi? Yaxşı da. Nə hərfidir bu? Bu C. Ha, o P. Kör də olmusan ey Qədir. Hə, P ilə nə söz var? Pox! Po! Ay mama, ay Allah. Oğlum, ne oldu? Ne oldu? Kitabı elinden aldı. Deyirəm sən oxşayıb, şüvən, ana bala şüvənsiz. Nəsə olub, otur qadanla alın ya da alın. Nətər sən oxşayıb, adam baxmaya gəlir. Canım. Seninki de deyirəm de heç. Hə, o siz tərəf oxşayıb. Belə anda oxuyun. Bir yerdə ana da öyrət oxumağı deyəsə bilmir. Can. Bir biz gedək. Hə, qoy qaynarsınlar. Mama uşaqsan sən, bu nədir? Mama nədir? Pıdı da poxdu da, nə olsun? Səndə də var, məndə də var, onda da var, bunda da var, nə olsun? Nə oldu, hər zibildə mamağı çağırasan? Mama. Nə mama? Altıvı da baxma təmizləyər mamam bizdə. Ha? Yox. Təmizləyir? Yox. Nəysə, harada qalmışdıq? Nə hərfidir bu? Bu Q. C. Q. Qıyla bir dənə söz. Qayçı, qələm, qanqal. Tapdım. Ay! Ay mama ki. Ay yine ne oldu? Başlamıyor. Allah işinə baxın. Sən bu oğlum bəlkə işinə otur. Baxın, haranası nəsə bu dişləyir arada, quduzluğu tutur. Sen oxşayıb da deyirəm. Ay, oxşamışını oxşayıb. Hə, heç nə yoxdur. Heç nə yox. Çubuq. Çubuq hanı? Qalx görüm çubuq hanı? Ay Allah Bunda yine getirdi. getirdi. Hanı çubuq? Çubuq. Hə. Bunu mən sənə itirəcəm ama. Neçə dəqiqə oxuyanmadın, oxu. Oxu. Hə, getmirsiniz də deyirəm. Hara? Burada yaxşıyıq biz belə oturaq. Biz heç yaxşı deyilik, təftirin gibi. Sən nətər? Çox istəyirəm səni canım. Mən də. Canım. O qədər sevirəm ki, bu sevgi hissini doya yaşamasam ona görə oturmuşam yəni belə yoxsa. Mənim də öz evim var, uşağım var, oğlum. O birisi oğlum da xaricdə oxuyur. Sən uşaqlar nə edir? Hə? Heç nə, biri imtahan verir, biri verir. İmtahana nə vermək istəyir? Nə olacaqsan? Nə olasın? Razborka müdürü. Nə olacaq? Elə bil mən bundan nəysə əksik doğmuşam, başa düşürsən. Başa Ancaq razborka. Elə Nə bir olacaq? oğlan olacaq amma biraz. Hə deyirəm nəysə əksik doğmuşam. Evi yox. Bu nə olacaq? Oğlum nə olasan? Mən dırnaq ustası. Dırnaq həkimi. Həkim olacaq mənim oğlum. Mənim Dırnağın da oğlum. həkim olur. Olur da təzə dünya inkişaf edirik. Az. Bu inkişaf edən dünyada bir anan inkişaf eləmədi bilsən. Canını yeyim.
həyatım, mənim həyatımın bacısı. Belə həyatımın bir parçasından amma biraz elə bir nəsə əmələ gəlməyən. Toplu parçadır, baş belə silib atsa ata bilmirsən, yumur da. Nəsə Nəsə- mesaj gəlir, nədir bu? Bax görüm gözümdə görmür. Dim yazıb. Ay oğlum mənə də yazıb. Dayan. Oğlum bax cavabların çıxacaq indi. Nə qədər gözləyirsiniz belə soruşmaq ayıb? Nə qədər gözləyirik? 300. 300. 300, sən nə qədər gözləyirsən? 003. Eyni şeydir. Ha 300, ha Tərs 0. oxuyur. Tərs bu. Bu Çinlilərdə var, o sol əllə yazmaq. Odur, bu odur. İnkişaf. Gəl baxaq görək. Oğlum, yenə 300-ü görək, sevinək. Bu da partlasın. Can. Atom partlasın. Bu nədir? Mən gəlmişdim, bunu partladım, sən mənə partladırsan. Bu nədir? Səhvdir yəqin bu, hə? Hə oğlum. Yox, düzdür. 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 Mən sənə o boyda oxudum. Hazırlıqlara pul töküm. Mama, Əsmə Aa. dayan bir yerdə, nə olub? imtahanda çox həzanlandım. Ana benim yerən qarışdırdım. Mən sənin yerini qaçdıracağam. Can. Canımı Nə yeyərəm. oldu? Nə cavab çıxıb? Can. Bizdə nəsə yəqin səhvlik var. Biz gedib baxacağıq. Hə, səhvlik var. Yəqin. Can demir içimdə qaldı bir səhvlik. Hə. O görənmirəm, oxu da poxu. Deyəsən bizdə də səhvlik var. Bu tərsinə elə. Bu 3 2 yəni 2-dən 0 Bilirəm ki, bu səndən az yığacaq. Ona görə səni burada çırpmadım. Asıl baldız. Can, baxıram da ya. Yəni məncə gözüm zəif görür. Açqı verin. Nə görsən sot. Səni verən Allah'a qurban olum. İçim yanır. Biz Sən bunu yandıracaq. partladıq. Qırır. Sən yandıracaq. Düş qabağıma gedib səni evdə mələdəcəm. Can, Düş. mələdənlərin çox. Can. Bəlkə Ay, şəpit lazım olar, şəpit. Onu ver. Allah. Onu ver. Mən sən yarımçı qoyduğun işi tamamlayacağam. Gəl bura. Can, səndən qurban. Dur ayağa, dur. Qadı götür, dur ayağa. Atosuna, dur orada. Duramam kim orada? Mənə bax. Burada dur. Rahatlaşa elə biləcəklər səni döyürəm. Ürəkdən tut mamaya, mamaya ürək tut. Siyah, qoy partlasın. Qoy partlasın, hadi çıxabana. Nə oldu ki? Paylaşacağım da statusda paylaşacağım. Hə, mama sənə bozbaş söz vermişdin. Az atom bişirsin bozma. Təbrik edirəm. Birinci skeçdən müqayisədə kifayət qədər inkişaf var. Eşidirsiniz bir-birinizi. Paslaşma var. Söyüş var. Bol söyüşdür. Baxın, normalda həyatda istifadə elədiyimiz, yəni türklər söyüş söyəndə hamımız belə bəhbəhlə baxırıq. Yəni söyüş Azərbaycanda xalqımızın bir ayrılmaz parçasıdır. Yəni mən ən azından nənələrimizi bilirəm ki, qəşəng söyüş söyənlər olublar. Yəni söyüşün belə əntiqəsi onlarda olub. Sonradan nəsə o kompleksə girmişik. Ümumiyyətlə tibbi psixoloji araşdırmalar da göstərir ki, söyüş söyən insanlar daha çox yaşayırlar. Çünki içlərində qalmır da, ifadə eləyirlər fərqli şəkildə fikirlərini. Yerində olanda gözəldir, amma sırf söyüş xatirinə söyüş söyəndə o bilinir. Sizdə hələ ki yerində idi. Geridən gələn qruplar sadəcə sizi bu mövzuda görsünlər, ancaq söyüş söymək lazımdır deyə söyməsinlər. Sadəcə yerində olanda, təbii gələndə o yerinə düşür. Amma olmayanda güclə söyüş söyməyin. Belə biraz tempi qaldırmaq lazımdır. Orada elə bir unutduğunuz məqamlar oldu elə bir nəsə. Orada qoymalıydım. Hə, arada elə bir nəsə getdi, qırıldı, sonra toparladınız. Əsas vəziyyətdən yaxşı çıxdınız. Montajda onsuz da kəsib düzəldəcəyik oranı, temp qatacağıq. Çalışın siz də bir balaca tempi qaldırın. Belə skeçin girişi, inkişafı, nəticəsi qəşəng idi. Qızla oğlana daha çox orada şeylər vermək olardı, mövzular. Daha belə deyək, razborka, biraz oradan girərdin, sorğu-sual eləyə bilərdin, öyrədə bilərdin ona. Təsəvvür elə küçədə yaxınlaşdılar, sən yanında qıza söz atırlar. Nə eləyərdin? Misal üçün belə şeylər qata bilərdiniz. Oğlana elə bir kişilik, qız oğlana kişilik dərsi keçir. Bu arada bu qəşəng skeç mövzusu da götürün, istifadə edin. Kim birinci götürdüsə. Belə təbrik edirəm. Hər birinizin enerjisi maraqlıdır. Cırçılar yerində idi.
Yəni birinci skeçlə müqayisədə deyərdim ki, bir %80 inkişaf var birinci skeçlə müqayisədə. Bu yaxşı nəticədir. Getdikcə daha da peşəkarlaşacağınızı əminəm. Bol izləyici arzulayıram sizə, bol izlənmə arzulayıram. Xeyirli olsun. Növbəti skeçə hazırlaşdıq. Necəsən? Təkrar salam. Mədinə və Qədir. Nə hazırlamışsınız? Hardan gəlmişsiniz? Yeni. Sonraki skeçimiz fırıldaqçı makler. Fırıldaqçı makler. Uğurlar. Alo. Hacan Rasim. Eşidirəm, boşaltdın evi. Hə, yaxşı. Göndər gəlsinlər, hə. Düdük, göndər gəlsin loxları. Salam aleyküm. Salam Melik. Nə tərsən? Öpmə, arvad yanında. Öpmə. Salam aleyküm. Salam aleyküm. Yaxşısınız. Hə, biz elanda orada var idi. Hə. Koroğlu'da ev var idi. Koroğlu'dakı ev, bəli. Hə. Bu gün ora boşaldı. Gəlin elə bu indidən mən sizə evin haqqında məlumatlar verim. Haqq hesabı sonra danışarıq. İndi arvad uşaqlar. Yəni arvad var da indi başa düşdündə qadın var. Məsələn öpün. Arvad yanında. Heç bir şey. Hə, davay. Deməli bizim evimizdə pol var. İşıq var. Ayaq yolu var. Çimməyə yer yoxdur, oranı düzəldərik. Əsas nə var? Balkon var. Oo. Balkon var. Hə. Yanında heç bir evdə olmayan şeylər o evdə var da. İndi sən suallarını mənə de. Indi birinci məsələn Koroğludadır. 22-ci mənzil, 2-ci blok, 5-ci mərtəbə. Həsən Vəliyev küçəsində. Həsən Başa düşdün qadın o. Hə, hə. Öpürəm sən. Öpürsən, öpməyin arvad var. Hə. Öpüşəm. Evdə hər şey var deyirsən. Hə, hər şey, hə də deyil, saydıqlarım var 100%. Sayılan 100%. Hə, 100%. Saymadığına olan yoxdur. Onu danışarıq da sonra. Balkon mənzərəsi baxır. Balkonun mənzərəsi şeyə baxır. Şeyə baxır. Məhəlləyə baxır. Hansı məhəllə? Bilmirəm. Öz məhəlləcədə hara baxacaq ki? Yəni dəniz yoxdur, heç nə yoxdur. Dəniz açdıraram, dənizi düzəldərəm. Problem olmaz. Dənizdə yəni nə var ki orada? Xəzəri fış gəlir. Koroğlu'ya gələcək Xəzər. Hə, 100%. Hə. Bu Yəni taksi mən çağırır. oturub balkondan avtobuslara baxmaq istəmirəm də Koroğlu'da getdiklərinə. Bir dəqiqə. Düz işləyirəm. Siz büdcəniz nəyə uyğundur? Gəlin mən sizə ona görə yönləndirim də. Və mən deyim də evin kişisi olaraq. Hə. Biz yeni evlənmişik. Elə. Elə bizim büdcəmiz azdır. Necə azdır? Azdır. 65-70 arasıdır. 65-70 arası. Hə. 1000 də, yəqin. Manat yox, 1000 də hə də. Gəsən belə elə. Bax, Belə elə. yanında yoldaşın da təzə evlənməmsən. Hə də. Yanında nişan üzüyü ilə görürəm o deyə barmağa taxmısan. Bax, balaca ev verdim. Bax, arvad əli başına qoyub ayağını qaldırır sənin alnına. Rahatçılığı hardan tapacaq? Bax, xanım, Allah sən gözəlliyi versən, Allah sən gözəlliyi itirməsin də. Yaxınçılığımız həmişə yaxınçılıqda olsun, belə deyim. Bax, qadın ol, gəsən öpüm bir dənə. Öpmə, arvad yanında. Hə, öpdüm də, bax, qadın ol. Bax, belə olur da bizdə. 4 otaqlı evi verdim sənə. Bir damcı da indi azaldıb eləyərəm puldan. Arvadın da rahat olsun, uşaqların da indi bax da səndə. Bax, yox, indi getdin balaca evdə nə? O deyil də, ev mən sən verəcəyim ev var ya. Orada labirint kimidir. Otaqların içində belə itirsən, nə qadın ol. Biz itmək istəmirik birincisi. Hə, yaxşı itmərsən, Hə. o iş olmaz. Hə, onu itmərsən onu da istəmirsənsə. 4 otaqlı ev neçədir? 4 otaqlı ev, mən sənlə danışarıq onu indi. Gəl belə deyim də sənə. Tutaq ki, belə dedim 130 min. Tutaq ki. Çox ki. 30-20 manatdan azaldaram da biraz. Bəs olar da yəqin. Elə bir çox uzaqdır. Yaxşı 15 olsun. Siz belə jest eləməyin. Hə. Biraz ucuzu yoxdur. Sənin xalva quzu kəsir. Bax, nə ucuz ev? Bax, ondan aşağı hara gedim? Bax, 2 otaqlı evdəsən, hara getdin tam başın divara dəyəcək.
Amma o böyük otaqda var ya, yəni lap tam olsa gətir sox evə də işin olmayacaq da. Yəni o da yerləşəcək də. Başa düşdün? Yəni bu dərəcədə böyük evdir. Çox da qəşəng qiyməti var da. Başa düşdün? Bax sən bir də alnının ortasından öpüm, xanımın da ki əlindən öpüm də, belə çıxıb. Pismadır. Hə, heç bir şey. Elə olsun da. Yəni yaxınçılığı səmmiş olsun. Görürəm hə heç də arvad qolva gedib yəni şey də yaxınçılıq. Sizə qalan olsun. Valla öpmə, öpmə. Öpüm. So. Hə. Bir də əlimi sıx. So 130 102 min yəni 130 120 min 99 manat da belə olsun. Sən 99 manat silbi tutmuyor. Nətər? Deyirəm 99 manat olmayan sil də. Hə, yaxşı olsun 130 min də demədin silbi də. Hə, so danışdıq. Əli sıxmışıq. Telefonu. Bax. Aldıq. Hə. Xanım aldıq. Yaxşı, aldıq. Hə, gücənmə ehtiyac yoxdur. Yox, mən sənə PDF-i göndərim, texnologiyadır. Deyim, hər şey PDF-lə uzatma. Göndər, yaxşı. Hər şey orada var, iPhone deyil də. Soxdan evə. WhatsApp-ın nömrəsində yaz bir dənə bura qanad. Bir yazın. Sən oradan göndərəcəm. Gəl. 2 dənə qızın oğlan. Bax 12-dən sonra yazma, yaxşı. Hə? 12-dən sonra yazma. Hə, şu, problem yoxdur. Ürəyimsən. Şu, danışdıq xanım, qaqaş deyirəm, oğlan. Danışdıq bəyim. Şu, Hə. şu. Dur orada. Tamam. Amma evə mənə baba soxma. Qapı orada, hə. Hə, heç bir şey. Qoy. Çıx, o deyə orada, hə. Gəl. Tapap. Keç öndən. Sırada kimsə var? Hə, göndər gəlsin, şey eləyək yəni, yaxşı. Oo, el-Habibi velhamdülillah. Habibi, why did you, gıtı diş, abi. Abi. Алиса ЧБДБД. Abicim, hə. Anla. Нет. Нам нужен дом большой. Большой. O uzağa getdi, ne? Far. Не. Хорошо. Хорошо, yaxşı, düzəldərik. Чтобы там было 15 бассейнов. Не 13, не 14, а именно 15. 15. 15, okey, yes, bəli. Что еще хочешь, мой? O niyə eləmə baxır? Вот и куль. So, dəqiqə. Əlhəm. One, один, bir. No. Kul. Перевод. Ben ne yapayım? Дват. Два. Two. Еще. Что еще хочешь, мой друг? Мой друг, что ты еще хочешь? Какая-то еда. Люстра. Люстра. Телевизор. Телевизор. O da T-Rex boyda, hə? Hə? Yes. Но. Чтобы был футбольный поле размер. Hə, futbol polası da olsun. Не, телевизор, футбольный поле размер olsun. Maşallah Habibi. Чтобы если Месси играл, мы его прыщи видели на лице. Что-то еще Три. хочешь, мой друг? Getdi. Что? Чтобы стол был большой, и чтобы он сидел там, а я в другом конце. Очень хложное. El Habibi. Evet, merhaba. Хорошо.
Yeni pokaż to nie надо. Садись, мой друг, садись. Что-то еще хочешь? Все, Al-Habibi. Valla utna ali. Все. Danışdıq. Habibi, you know PDF. Qiyməti danışın da. Nə qədər PDF olur? что? PDF что такое? А придумай. Нет, мы не знаем. Mən, sən. İkimiz də daylardan. Amut? Hə. А, Yəni Amut? indi danışaq. Pul. Хорошо. Amut, hə, təzə təzə söz öyrəndim. Amut, Сколько говорит? mən deyim, mən deyirəm də. 2 milyon yox, 2 milyon 2 dənə sıfır əlavə dollar. 2 milyon demək istəmirdim. Я скажу 2 milyon 12 minət. Manat. Dollar. Понимаешь, что он говорит? Rus dili biraz gedir. Salxır deyə. Əl-Həbibi, mən soxmaq eləmir. Cavanlıq getdi. Həbibi olmur şey. Mən öyle adamlardan deyil. Mərhabazadır. Allah başımızın üstündə. Olmaz. Yaxşı, belə soxmaq deyilsə, bir də sıfırın yarısını oradan alaq. Yüzlükləri kəsərik belə, hərəsə bir, biz mənə bir. Al-Həbibi danışdıq. Nə elə baxırsınız? Что-то не нравится тебе, мой друг? Cəfid. Ərəblərin hamısı başına nəfəs verir birinci. Что ты говоришь, мой друг? Хорошо, я не тего, mən kimə mi? Хорошо. Kaçma. Тебя устраивает цена? Все, хорошо. Хочешь PDF ilə pul sizin üçün nədir? Verirsiniz getsin, yoxsa PDF ilə belə bax. Hə, baxmaq istəyirsən? Hut. Хочет заплатить. Hə, ödəmək istəyir. Hə. Sirin yox. Gəl. Al-Həbibi, bu money çıxdı. Hit, ut. Ayıp deyir, olmaz. Olmaz. Niyet, no. Şeydə, ünvan. Hara istəyirsiniz, ünvan, hara tikdirim? Здесь было где-то море, и оно называлось Сибризи-Бризи. Cibri, boy! Hə, Сибризи-Бризи. Sibri, boy! Wow, хорошо. Sibriz, tikdirək. Сибризи-Бризи. Sibrizim. Oranı da açdıraq. Heç də olmaz açdıraq. Nədir ki mənim üçün? Sizin üçün, mənim üçün. Balkon hara baxsın? Какой вид хочешь из балкона? Başa saldım. Deyir yəqin uçmaq istəyir belə. Чтобы на птиц было. Чтобы на птиц было, можно смотреть. Dəniz. Rus dilini bilmirəm. Птицы. Hə. Uçmaq. Hə, все. Necə yazdım? Все. Danışdıq. Sibriz. İkinci. Сибризин-бризин. Brizin. Sibrizin. İkinci dalan ibli. Dəniz bil. Хорошо? Uçmaq bil. Все. No bilbilim. Hə, yaxşı uçmaq elə klassik. Bulbulum. Все. Все. Adin danışdı.
Şeyx. Hə. Onları yola salsan canım, baş beyin mahvatlar. Göndərə, kimsə göndərə. Gör kimi Ay al. İlhamə, keç. Salam bacılar. Salam. Salam. Hə, biz gəlmişik ki, Ev axtaraq. ev axtaraq. Ev axtaraq, bəli. Ev hardaydı? Ev Qara evdə. Yo, Koroğluda. Yo, qara evdə. Koroğludaydı. Qara evdə. Az deyirəm ki, Koroğludaydı da burada yox. İyi də nə fərqi var? Ha qara, ha kar. Hə, ha qara, ha kör. Deməli, evimiz Koroğludadır. Həsən Vəliyev küçəsində. 2-ci mənzil, 2-ci blok, 5-ci mərtəbə. 222. Yolumuza yazarıq ay qızım. Yaşa. Bir də gəl problemləri sonra danışarıq. Evimiz 4 otaqdan ibarətdir. Polu var, lüstrası var. Demişəm də, yoxsa deməmişəm. Lüstrası var, polu var, pəncərəsi var, balkonu var. Sonra nəyi var? Hə, bir dənə də ki, şey var da, elə bir ki, pişirirlər yemək, qaz da, qaz. Kuxnya, da. Kuxnya, mətbəx var. Yanında bir dənə problemləri sizə keçməyək, pis olacaq biraz. Yox, danışsın. Peki bir sual verək. Ver. Sən ver. Ay yox. Az sən ver. Az yaxşı. Aramızda tualetə gedəndə saxlayanmamağımız var, elə problemimiz. Hə, var, çünki tualetdə labirint kimi. Çatdıra bilmirik. Ay, sən üçün pis olacaq. Hə. Belə kravatın yanında eləyə bilmərik. O nənə babalar olur, əyilir. Aftafa ilə belə. Twerk şeydir olar, hə. Hə, aftafa. Twerk, təzə söz. Girdi. Hə. Hə. Bir də ki, ən əsas problem. Sən deyirsən, mən deyim. Qoy sən de. Hə, sən de. Mən deyim sualınız nədir birinci? Tualetdə Wi-Fi tutur, odur sual. Oy, orada. Tualetdə Wi-Fi tutur. Hə, əlbəttə tutur. Yox, onda biz mən buna reels atmasam. Bu mənə reels atmasa, olmur, çıxmır. Mən sizə bu problemlə özümlə qarşılaşmışam, özüm şəxsən. O belə reelslar, o film akademiyasının reelslarını görməsəm olmur da. Adama ilham verir, rahat çıxsın deyə düşünürsən. Bir yemək yeyəndə, bir də Çox, orası getməyəcəm. yaxşı Gəlin onda Kondisioneri var. Kondisioner var, amma bir dənə otaqdadır sadəcə. Mənim. toxu verməm. Mənim. Bizimdir, yaxşı, bizimdir. İkimizimdir. Kombisi var. Komşu olmaz, komşu o da elə həmin otaqdadır. Kondisionerlə elə bir ki, cütləşiblər orada. Kondisionerlə komşu. Biz də cütləşərək neynəyək? Getməyək oralara. Biz interneti düzəldək, niyə etmirik? Hə, kabel çəkdirərəm ora. Amma yəni antena biraz zəifdir, çünki tualetdir də, yəni orada nə internet? Antenası uzun olsun. 2 dənə olsun. Siz tualetdə antena ilə neynəmək istəyirsiniz? Hərəmizə biri. Hərəmizə biri. Hərəmizə biri. Onlar bölüşdürəsə onları, biri bölüşdürün də. Yox, hərəmizə biri. Tutmalıdır da. Nəyi tutmalıyıq xanım? İnternet tutmalıdır. Çəkdirərəm. Ən əsas problem sən deyirsən, mən deyirəm. Mən deyim. Bir də qutarın da. Hadi sən. Sizdən partladı. İndi bu binada siz başa düşərsiniz, pullu qədələr olur, biz taxtalar. Nömrələrini internetin Əslində- adına yazırlar onlardan. Binanın girişində qızlar tələb olunur yazır. Ay, demək çox oğlan var, ona görə saxlar. Yəni razısınız evdən. Bir də gəlin təzədən ünvanı PDF-də də var. Ünvanı yenə təkrarlayıb. Həsən dedim də bayaq. Həsən Vəliyev nə küçəsi dedim. Hə də ondan. Küçəsi, Ha, Həsən. İkinci blok. 2-ci mənzil, 5-ci mərtəbə. Koroğlu. Metrosunun çıxışında, tərəfində. Ha, Yaxşıdır. nə deyirsən, Allah? Ki, az kim alacaq? Gəs qoy sən Hüsüşün alsın. Süsüş keçən dəfə almışdı, qoy sən Elvin alsın. Elvin. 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 Muradın alsın.
Hə, Muradın pulu. Oldu onda. Hə. Hı. Всё. Allah. Başqa. Alırsınız. Allah. Alırsınız. Allah. Əl birinci əlsin. Dəqiqə. Hansı? Hə, yaxşı, belə. Çox danışdıq. Əl çıxmışıq ha, əlimizin ikili keçib bura. Onu təmizləmək var. Çox. Haqq hesab. Bir dəfə şey eləyək. Çox, bitdi. Qəşəng. Bəli, qapı ordadır. 2 addım qabağasın. Bunu at da buna toquşturun. PDF Birləşdirin. Bilirsiniz, mən tanı istəyəsən PDF. Yadımdan çıxmışdı. Get. Ay, всё. Всё, Murada deyim Всё. mən də. Hə. Gedirsən. Orada deyin də, burada danışmayın. Nəsə haqqında. Murad, işin deyilənə bax. Bax, eşidirsən? Qabaq qapın bağlı onları çıxandan sonra. Mən axı qapıdan çıxıb gələcəm, yaxşı. Bir dəqiqə. Sən niyə buraxdın? Salam. Ev axtarırdım mən. Ev axtarırdın. Hansı evdən, nə cür evdən maraq vardı? Kitablar var, çox şey. İndi siz mənə bir məsləhət görün. Koroğluda bir dənə ev var. Koroğluda. Dayan. Gözlə istəyəcəm. Neyin sanırsan? O evi üç adama vermişsən. Koroğlu'dakı Həsən Əliyev küçəsindəki ev. Mənzil 2. Mən. Sən. Mən elə şey vermisən. deyərəm xanım. Olmadı ki. Mən söz vermişdim. Girib sənə polisə şikayət edərəm bax. Gəl belə bir şey eləyək. Mənə faiz ver. Yox xanım, mən nə faiz, siz mən şantaj edir, Baba, şantaj baba, edir. mən falçıyan bəxtivi bağlayaram, evdə acı qalarsan, evə pula para verməzsən, sonra arvadın sənin üzvə baxma. Eləyim? Hə, dəqiqə. Eləyim? Bir dənə qapı bağlı, hə, sən. Gəl sənlə bax belə eləyək. Hə. Nə olur? Bax eləmə də, bax. Bax eləmə də, bax bunu eləsən, onu eləsən, bax sənin başına düşər bu. Yəni mən Mən həqiqətən... saxlayaram onu, sən ona fikir vermə. Alçısan da. Hə, eləmə də. Niyə mən özüm nə qazandım bəs orada? Evin yəsdə də pulu verməliyim. Orada 20 min, 30 min. İstəsən get polisə, orada yeməli. Hə, yox, bir dəqiqə, ehtiyac yoxdur da. O səhər gün zülmlə qapının arxasından çıxıram, gedirəm. Hə, onu da belə eləyir. Polis də hər yerdə mənim üstə axtarır, özün də bilirsən də belə başa düşürəm. Gəl belə eləyək, əlbəttə hər. Gəl belə eləyək. 2% götürürsən, 2%. Elə ki mən 18... Mən buradan çıxanda getdim Hə, yox, yaxşı. Onun yanına bir dənə 5 artır, yoxsa yox. Hə. Belə gəl də eləyək. Əl sıxdıqda, danışdıq 2%. 25%. Gedirəm bax. Mən nə qazanırım? Mən nə qazanım? Yaxşı, belə eləyək. Mən dəxli yoxdur. 25%-ni verirsən, verdim. Vermirsən gedirəm bax. Gəl bax belə eləyək. Hə. Gəl çıxışda danışaq. 25 biraz azaldaq. 25. Gəl 25. Gəl biraz azald. Gəl bir dənə bura. Bir dənə təzə ev var. Gəl sonra pulsuz verin də.